Ayrı-ayrı hallar istisna olmaqla silahlı qüvvələrimizdə yoluxma kütləvi formada baş verməyib. Bunu bugün operativ qərargahın təşkil etdiyi briefingdə operativ qərargahın üzvü, prezidentin köməkçisi Hikmət Hacıyev bildirdi. O həmçinin qeyd etdi ki, bu istiqamətdə ayıq-sayıqlığın davam etdirilməsi vacibdir. Bir daha da qeytmək istərdi ki, artma tendensiyası bizim hər birimizi narahat edir və indiki şəraitdə lazımı tədbirlər görmədiyimiz halda rəqəmlərin daha da artması özünü bir üzə verə bilər. Həmçinin də bu insanlarımız arasında, vətəndaşlarımız arasında ölüm hallarının baş verməsi də özünü göstərir ki, bu da ayrıca bir narahat edici bir məqamdır. Onu da əlavə olaraq yenə də onu da qeytmək istərdim ki, bizim yararlı əskərlərimiz var. Yararlı əskərlərimizin koronavirusa yoluxmasının qarşısının alınması da Azərbaycan tibb sisteminin qarşısında qoyulan vacib bir vəzifələrdən və tapşırıqlardan biridir. Belə ki, yaralı olan əskərlərimiz xüsusilə koronavirusa yolmasının qarşısında alması onların sağlamlığı nöqteyi nəzərdən əlahiddə bir şəkildə əhəmiyyət kəsb etməkdədir. Briefing zamanı təbibin departament müdürü, operativ qərargahın üzvü Yaqut Qarayeva isə qeyd etdi ki, biz hələ də müharibədə döyüşmüş əskərlərimizə qulluq edir, iki cəbhədə mübarizə aparırıq. Ona görə də bizə cəmiyyətin dəstəyi lazımdır. Biz müharibə dönəmində gördük ki, bizim xalqımız istədiyi halda çox birliyi göstərə bilir, bir ola bilir və bir yerə yumruq vura bilir və biz bugün artıq bu yumruğu koronavirusla mübarizəyə vurmalıyıq, yəni artıq zamanı gəlib də keçib demək olar. Bugün dünənki günün statistikasına diqqət eləmişsinizsə, görmüşsünüz ki, dünən yoluxma sayımız 2239 olmuşdur və onlardan 1217 nəfər sağalmışdır. Bəli, sağalanların da sayı az deyil, amma yenə biz həmişə qeyd etdiyimiz kimi biz sağalanlarla yeni yoluxanların fərqinə diqqət eləməliyik. Çünki bu insanların arasından xəstəliyi ağır keçirdən, yüngül keçirtməyən şəxslərin hospitalizasiya ehtiyacı olur və bu deməli sırada onların yataqla təmin olunmasında problemlər yarana bilər gələcəkdə. Bu şəkildə artım fərq davam edərsə. Yaqut Qarayeva həmçinin qeyd etdi ki, bugün intensiv terapiya bölmələrində müalicə alan xəstələrin sayı 409-a, süni tənəffüs aparatına qoşulanların sayı isə 45-ə çatıb.